Müasir cəmiyyətdə elmi texniki progresin çevik inkişafı həyat əhəmiyyətli bütün sahələrdə yeniliklərə yol açdı. Bu isə öz növbəsində qlobalaşma şəraitində insanların yeri və rolunu dəyişdi. Təbii ki, informasiya və kommunikasiya texnologiyalarının inkişafı qlobal miqyasda insanların da inkişaf səviyyələrinin artmasını tələb edir. Əgər biz müasir dövrü xarakterizə etsək, ətraf mühitin dəyişməsi, dünya bazarlarının inkişafı, rəqabət templərinin artması və mürəkkəbləşməsi kimi ifadələrdən istifadə edəcəyik. Yeni dövrün tələbləri insan resursu, insan potensialı, insan faktoru kimi anlayışları, investisiya obyekti, avadanlıq, zavod, texnika və texnologiya resursları ilə eyniləşdirdi. Məhz bu yenilikdə balansın qurulmasında, qlobal çağırışların qarşıya qoyduğu vəzifələrin uğurla icra edilməsində rəqabətli insan kapitalı vacib şərtlərdəndir. Əməkdaşına investisiya edən şirkət innovasiyanı öyrənən bir əməkdaşa sahib olur ilk növbədə. İkinci növbədə bunu tətbiq edən bir əməkdaşa sahib olur. Üçüncü növbədə öz sahəsindəki innovasiyaları öyrənmiş əməkdaşın bunu təklif etməsinə sahib olur və beləliklə şirkətdə fəaliyyət göstərən bir əməkdaş özünün faydasını və özünün iş əmsalını artırdığına görə, özünü realize edə bildiyinə görə daha çalışqan və daha enerjili bir əməkdaş kimi formalaşmış olur. Şəxsi personala investisiya dedikdə, əməkdaşların məhsuldarlığının, layallığının, bilik və bacarıqlarının artırılması üçün işə götürən tərəfindən yatırılan investisiya nəzərdə tutulur. Ekspertlər hesab edir ki, bu istiqamətdə uğurlu investisiya biznes gəlirinin artmasına daha da adaptasiya olunmuş və rəqabət qabiliyyətli biznesin inkişafına təkan verir. Şirkətin əsas qazancı, yəni ki, ilk növbədə həmin əməkdaşın şirkətə bağlılığının formalaşması və şirkətdə özünü realize edə bilməsidir və özünü şirkətdə realize edə bilən bir əməkdaş daha həvəsli, daha motivasiyalı və daha verimli bir əməkdaş olacaqdır və eyni zamanda da onun bilikləri də bu innovasiyanı tətbiq etməyə imkan verəcəkdir. Dövlətin siyasi sosial quruculuq strategiyasının təhlilləri də onu deməyə əsas verir ki, Azərbaycan insanının yeni dövrün çağırışlarına hazırlıq prosesinin başlanğıcı hələ bir neçə illər əvvələ söykənir. Belə ki, reallaşdırılan dövlət proqramları regionların sosial-iqtisadi inkişafı üçün hədəflər həm region, həm də paytaxtda iqtisadi inkişafın, sosial infrastrukturun bərabər şəkildə qurulması, təhsil, elm, səhiyyə məsələlərinin tikintisi, yeni çağırışlara cavab vermək istiqamətində meydana çıxan bütün məsələlərə kompleks yanaşma bunu sübut edir. Azərbaycan zamanının çağırışlarına vaxtında reaksiya verməyə çalışır. Son illər ölkədə aparılmış islahatlar nəticəsində milli iqtisadiyyat xarici təsirlərə dözümlülük nümayiş etdirdi. Artıq Azərbaycan növbəti 10 illik üçün prioritetlərini də elan edib. Prezident İlham Əliyevin 2 fevral 2021-ci il tarixli sərəncamı ilə təsdiq etdiyi Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlər də bu məqsədə xidmət edir. Bu milli prioritetlərin həyata keçirilməsi isə Azərbaycanın zamanın tələblərinə və qlobal çağırışlara uyğun yüksəlişinə imkan verəcək. Əli Rızayev, Namiq Əliyev, Alidə Fərhadqızı, İqtisadiyyat Xəbərləri.